Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İndi tanıdım Həmidəni. Ötən dəfə verilişdə qonaq olanda mən Həmidəni tanımamışdım. İndi gördüm yadıma düşdü bu xanım. Bir az milli azı istinadən xəbər verir ki, bunu Zaurla Günaydın verilişinin aparıcısı Günay qonağı olan müğənni Həmidəni görərkən deyib. Qeyd edək ki, gənc müğənni Azərbaycanlı kriminal avtoritetlə ailə həyatı qurub. O, uzun illər Rusiyada həbsdə olan kriminal avtoritet cinayət aləmində Bərdəli Ruslan kimi tanınan Ruslan Nəzərli ilə evlənib. Xatırladaq ki, həm də vaxtilə ATV telekanalında yayınlanan Yeni Ulduz musiqi yarışmasının iştirakçısı olub. O, eyni zamanda sonradan Kristal qrupunun solisti kimi də fəaliyyət göstərib.